Azərbaycan ordusunun mövqeləri atəşə tutulub. Belə ki, ordumuzun Xocalı rayonunun Şuşa kənd istiqamətində yerləşən mövqeləri fevralın 20-si saat 20:50-də və Xocavənd rayonunun Tağavert kənd istiqamətində yerləşən mövqelər isə fevralın 21-i saat 01:15-də Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən heç bir səbəb olmadan atıcı silahlardan atəşə tutulub. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən cavab tədbirləri ilə qarşı tərəf susdurulub.